Son zamanlar vətəndaşlarımız bizə belə bir sualla müraciət edirlər ki, niyə Azərpoçt kuryer şirkətləri kimi fəaliyyət göstərmir və bağlamalarımız gecikir? Təəssüf ki, bu günlərdə hazırlanmış bir sujetdə də bağlamaların gecikməsi ilə bağlı məlumatlar tam verilməmiş və vətəndaşlar tərəfindən yanlış anlaşılmasına səbəb olmuşdur. Müqayisə üçün gəlin baxaq. Azərpoçt Ümumdünya Poçt İttifaqının üzvüdür və onun fəaliyyət dairəsinə universal poçt xidmətləri daxildir. Yəni, məktub, telegram, banderol, bağlama, kiçik paket və s. Göründüyü kimi bu xidmətlər arasında kuryer xidməti ifadəsi işlənmədi. Məsələnin digər tərəfi Azərpoçt Ümumdünya Poçt İttifaqına daxil olduğu üçün müəyyən poçt prosedurları əsasında fəaliyyət göstərir. Yəni, bir poçt göndərişi müştəridən təhvil alındıqdan sonra çeşidlənməsi üçün poçt daşıma mərkəzinə, oradan isə aidiyyəti şöbəyə göndərilir. Tələbdən asılı olaraq, alıcının son ünvanına çatdırılmasına qədər beləliklə bir poçt göndərişi bir neçə mərhələ keçmiş olur. Eyni zamanda Azərpoçt Telegram istisna olmaqla bir poçt göndərişinin bir gün ərzində və yaxud da bir neçə saat ərzində sürətlə çatdırılması öhdəliyini daşımır və belə bir vəd vermir. Kuryer fəaliyyətinə gəldikdə isə bu özəl xidmətdir və qaydalar şirkətin özü tərəfindən müəyyən olunur. Adətən göndərişin bir növ üzrə ixtisaslaşır. Ən əsası isə qaydalar şirkət tərəfindən müəyyən olduğu üçün prosedurların istənilən zaman, istənilən qaydada tənzimlənməsi mümkündür. Poçt fəaliyyəti isə müntəzəm daşınmanı nəzərdə tutur. Nəticə etibarilə poçt xidmətinin və kuryer xidmətinin indiki halda müqayisəsi uyğun hesab olunur.